Dəyərli Azərbaycan gəncləri və gəncliyini yaşayan Dəyərli Azərbaycan gəncləri və gəncliyini yaşaya bilməmiş yetkinlər. Yarım qalmış işlər üzrə mütəxəssis Emin Davud ilə yarı cahil izləyirsiniz. Bugünkü qonağım psixoloq Ayşən İbrahimovadır. Ayşən xanım, xoş gəlmisiniz. Salam Emin, xoş gördük. Ayşən xanım, hamımız kitab oxuyuruq, podkasta qulaq asırıq. Amma dəyişmək çətindir. Real olaraq nəyi təcrübə eləməliyik ki, nəsə bir dəyişiklik baş versin içimizdə? Nə qədər ingilislər demiş controversial səslənsə də travmatik bir hadisə yaşamalıyıq birinci növbədə. İkinci növbədə özümüzlə üzləşməliyik, görək ki, çatışmayan xüsusiyyətimiz nədir? Bunun da yaşanması üçün ya kimisi itirməliyik, ya hər hansı bir səhv eləməliyik və bundan sonra necəsə, əgər bilmiriksə ki, necə dəyişmək lazımdır, ondan sonra psixoloqa gəlməliyik. Yarı cahil. Uzun müddətdir ki, çox uğurlu bir insan olacağımı düşünürəm deyək ki, və necəsə bu komfort zonamdan çıxa bilmirəm və bir düşüncə tərzi dəyişikliyinə ehtiyacım var. Bir anda düşünərək, planlayıb artıq mən bunu eləyəcəm deyə bu qərar vermək üçün həqiqətən bir travma yaşanmalıdır. Əgər bu kimi, yəni ki, sənin davranışını dəyişməkdən söhbət gedirsə, yox, hər an zaman travma yaşanmalı deyil. Bayaq dəyişim deyəndə mən şəxsin xasiyyətində nəyisə dəyişməyi nəzərdə tutmuşdum əslində. Amma ki, deyək ki, sən düşünürsən ki, uğurlu olacaqsan, amma ki, hərəkətə keçə bilmirsən və s. Bunun üçün, bax, məsuliyyət hissi olmalıdır ki, hərəkətə keçə bilmək üçün. Yəni ki, çox adam deyir ki, düşüncəvi dəyiş ki, sən həyatın dəyişsin və s. Düzdür, düşüncəni dəyişmək hardasa lazımlı bir şeydir. Amma ki, əgər hərəkətə necə keçəcəyini bilmirsənsə, komfort zonandan çıxmırsansa, sənin düşüncəvin necə olduğunun heç bir önəmi yoxdur. Ola bilər ki, sən düşünürsən ki, hə, uğurlu olacağam, amma hərəkətə keçmirsən, həyatın axırına qədər də düşünə bilərsən ki, uğurlu olacaqsan. Hərəkət yoxdursa, düşüncənin heç bir mənası da yoxdur. Biz niyə deyirik ki, düşüncə vacibdir? Çünki birinci gəlir düşüncə, sonra gəlir hərəkətə keçmə istəyi, behavioral intention deyirlər buna. Ondan sonra da gəlir davranışın özü. Ona görə düşüncə çox vacib bir şeydir. Amma düşüncə var, geri qalanlar 2 addım yoxdursa, düşüncənin olub-olmamasının heç bir mənası yoxdur. Gəlsək ki, sualıva travma olmalıdırmı? Travma olmalı deyil, amma ki, hərəkətə keçməməyin içində deyək ki, iş qurmaq istəyirsən və s. qura bilmirsən, bir müddət pulsuz qalırsan, pulsuz qalmağın da özünün gətirdiyi neqativlər var, onları yaşayırsan, uğursuz olduğunu düşünürsən deyə öz içliyində həyatına baxırsan ki, uğursuzsan, onda gələn günahkarlıq hissi olur, dəyərsizlik hissi olur. Yəni, bütün bunların hamısını yaşayırsan və orada sanki bir qərar vermə anı gəlir ki, mən bu hisslərin içində qalmaq istəyirəmmi, belə davam etmək istəyirəmmi, yoxsa buradan çıxmaqmı istəyirəm? Yəni, o diskomfort yaşanmalıdır ki, dəyişim olsun. Özümüzə bu diskomfortu fake yarada bilərik. Yarada bilərik, amma nə qədər effektiv olacaq, orası sual altındadır. Gözəl. Son 10 ildə bir çox insan psixoloq kimi davranır, xüsusilə sosial mediada və insanlar biz, yəni bu videolara baxaraq özümüzə diaqnozlar qoyuruq. Yəni biri deyir ki, mən ADHD-yəm, biri deyir ki, mən travma yaşamışam, biri deyir ki, mən nə bilim valideynim tərəfindən psixoloji şiddətə məruz qalmışam. Bəzən heç bu gerçəkdə olmur. Bu travmaların, yəni sosial mediada insanların danışdığı qədər fərqində olmaq bizi kömək eləyir, yoxsa tam tərsi daha da yanlış diaqnozlarla bizi pis günə salır? Hər ikisi əslində. Bir tərəfdən sosial mediada onsuz da o qədər informasiya kirliliyi var ki, yəni belə də çox el dili ilə desəm, hər ağızdan bir avaz çıxır və bilmirsən ki, o informasiyanın gəldiyi insan kimdir? Çox adam psixoloq kimi davranır, nəsə deyir, nəsə bir teoriyalar üretir, amma ki, hər bir insana qulaq asmalı deyilik. Necə ki, deyək ki, sən küçədən keçən hər bir insanın dediyinə qulaq asmırsan, sosial mediada da eyni cür. Biz baxmalıyıq ki, informasiya hardan gəlir. Bəzən insanlar faktlarla və s. danışırlar deyə bizə elə gəlir ki, çox professional bir şey deyildi, amma bir çox hallarda bu belə olmur. Sosial media, məsəl üçün, psixoloqlara və s. izləmək, baxmaq, maariflənmək bir növ kömək eləyir özümüzü başa düşməyə və travmamızın fərqində olmaq bizə özümüzün fərqində olmağa kömək eləyir. Özümüzün fərqində olanda da özümüzü tanıyırıq, hərəkətlərimizin fərqində oluruq, daha yaxşı idarə edə bilirik. Amma bir digər tərəfdən də
Nə qədər çox biz özümüzə diaqnoz qoysaq, nə qədər desək ki, mənim bu travmam var, o travmam var, bunu yaşamışam, onu yaşamışam, burada da başlayır qurban psixologiyasına girmək. Ki mən bədbəxtəm, mənim başıma bütün bunlar gəlib deyə mənim xasiyyətim belədir. Amma bir dənə çox yaxşı fraza var ki, travma hərəkətin səbəbini açıqlayır, amma onu haqq qazandırmır. Kimsə sənə deyəndə ki, sənin nə bilim məsələn mavi rəngdə saçın çox çirkindir və səni çox çirkin göstərir. Sənin mavi saçın yoxdursa, buna hər hansı bir reaksiya bildirməyəsən. Amma insanlar durub məsələn biri başqasına sən axmaqsan deyəndə öz üstünə götürürlər. Bu da bir növ qurban psixologiyasıdır. Yəni hər deyilən şeyi öz üstünə götürmək. Sosial mediada biri bir şey haqqında danışır. İnsanlar hamısı öz üstünə götürərək buna rəy vermə haqqı qazandırır özündə. Məsələn, rəy verirlər. Rəylərdə bəzən söyürlər, bir şey edirlər. Bunu yaradan şey nədir? Yəni bu qurban psixologiyasıdırmı bu? Deyilsə bunu yaradan şey nədir? Bax, deyək ki, kimsə gəldi, mənim əlimin burasına əl vurdu. Burada yara və sairə yoxdur da, düzdür? Mən səncə necə bir reaksiya verəcəm? Sadəcə toxunursa əgər. Çox neytral bir reaksiya verəcəm də, əl vurdu, çıxdı, getdi, düzdür? Amma deyək ki, burada açıq bir yara var. Və kimsə gəldi, əl vurdu. Yandıracaq axı məni bu yara, ağrıdacaq. Ona görə də mənim reaksiyam onun toxunuşuna yox, mənim əlimdəki yaranın dərinliyinə uyğun olacaq. Sosial mediada kimsə əgər məsəl üçün bir insan bir fikir bildirir, amma o birisi insan bir ekstra bir reaksiya verirsə, böyük ehtimalla o reaksiya verənin içində hər hansı bir yerdən yarasına toxunub. Biz həmişə öz içimizdə olanlara uyğun reaksiya veririk. Deyilən sözə yox. Deyək ki, mən fikirləşmirəm ki, mən axmağam, kimsə gəlir deyir axmaqsan. Məndə niyə hər hansı bir emosiya doğursun ki bu? Amma deyək ki, atıram, mən çirkin olduğumu fikirləşirəm. Kimsə mənə gəlir deyir ki, bugün çox pis görsənirsən. Mən reaksiya verəcəm bunu. Sosial mediada həmçinin hamı motivasiya verməyə çalışır, xoşbəxtliyə çağırır bizi. Bu qədər süni xoşbəxt, hamımız xoşbəxt olmağa ümumiyyətlə məcburuq biz. Yəni bu bizi bu qədər bir də insanların bu xoşbəxtlik paylaması, bizim sosial mediada hər kəsi xoşbəxt görməyimiz bizi daha depressiv edirmi? Birinci növbədə toksik pozitivlik deyilən bir şey var. Hansı ki, insanlar özlərini məcbur hiss edirlər ki, hər zaman pozitiv olsunlar və bu da nəyə gətirir, çıxardır? Hisslərini bastırmağa. Məsəl üçün, işlədiyim insanlardan bir çox insan gəlir ki, əslində filan problemlərim var, amma baxıram ki, filan kəs məndən daha pis vəziyyətdədir. Ona görə mən özümə ağlamağa və s. icazə vermirəm. Elə bil ki, orada bu insan öz hissini dəyərsizləşdirdi, məcbur hiss etdi ki, pozitiv olmalıdır və ya fikirləşirlər ki, yox, negativ olmayım, negativ olsam negativi çağıracam. Evrən və s. məsələlər çıxıb. Evrən qulaq asır, nə bilim, nə edir. Amma yenə də hissini bastırmış oldu axı bu adam. Biz real hisslərimizi hər zaman yaşamalıyıq. Amma orada da bax, ekstraya qaçmadan, çünki ekstraya da qaçsaq, o hissin içində ilişib qalsaq, çıxa bilməsək, bunda da qurban psixologiyasına düşəcəyik. Elə bir ki, iki ayrı ucda problemlidir. Biz hər şeyin qızıl ortasını tapmalıyıq. Deyək ki, mən çox pisəm. Pis olanda hazırda nə edirəm? Ya məcbur edirəm ki, özümü pozitiv olum. İnsanların yanında olanda olur da çox vaxt. Bu da tək olanda onu eləmək çox çətindir zaten. Ya da girirəm, başımı qarışdırmaq üçün bir şeylər eləyirəm. Yenə də sosial mediada gəzirəm, kinoya baxıram, bir şey eləyirəm. Və nə etməliyəm mən pis olanda, kədərli olanda? Hər bir insan hissini fərqli cür yaşayır. Yəni bu hər kəs üçün individualdır. Birinci növbədə hissin adını qoymaq vacibdir. Məsəl üçün deyirsən pisəm. Pis olmaq nə deməkdir? Biz hissə o pis, yaxşını qoyan, o adı qoyan bizik, amma hər bir hissin adı var. Deyək ki, deyirsən bax pisəm. Bunun adını qoyaq üzüntü. Tapdın ki, mən üzgün hiss eləyirəm. Okey, üzgün hiss eləyirəm. Birinci növbədə bu hissi qəbul etmək onsuz da kömək eləyir ki, beyninin onu proses eləməyinə, adını qoymaq, onu labellaşdırmaq. İkinci növbədə baxa bilərsən ki, üzüntülüyəm, biraz üzüntümün içində qaldım, ağladım biraz. Ondan sonra da ki, oturdum, nə bilim, kinoya baxdım, zəng elədim bir dostumla bölüşdüm bunu ki, özümü pis hiss eləyirəm, sadəcə zəng elədim səndən danışım. Sən necəsə bu hissi yaşadın. Yəni hissi yaşamaq o demək deyil ki, belə ekstra orada bir şey eləmək. Sadəcə olaraq adını qoymalıyıq. Bu hisslərimizə də ad vermək üçün bizim emosional zəkamız çox güclü olmalıdır. Belə bir data var, nə qədər realdır bilmirəm, amma yenə də sosial mediadan götürmüşəm. Dünyadakı sərvətin 99% əhalinin 1%-nin əlindədir. Və həmin o 1%-də olan insanların IQ-su digər insanlardan daha çox deyil.
Amma IQ-su daha çoxdur. Yəni IQ zəka ilə bağlıdır. Intelligence quotient deyirlər. Bir də emotional quotient var, hansı ki emosional zəkadır. Yəni bu insanlar emosional zəkası daha güclü olan insanlardır deyilənə görə. Bu emosional zəka nədir? Emosional zəka hissləri anlamaq, onları qəbul etməyi bacarmaq, hisslərə ad qoymağı bacarmaq və onları idarə edə bilməyi bacarmaqdır, amma bastırmadan idarə edə bilmək. Necə inkişaf elətdirə bilərik bunu? Və necə bilə bilərik ki, məndə bu zəifdir? Sən əgər kimsə sənə nəsə deyən kimi tez əsəbləşib özündən çıxırsansa, hər şeyi ağlayırsansa, emosiyalarını heç bir şəkildə idarə edə bilmirsənsə, deyək ki, çox ciddi bir mühitdəsən, amma ki üzgünsən deyə oturub ağlayırsan, əsəbisən, əsəbi saxlaya bilmirsən, elə bir yerdəsən ki, burada aqressiya göstərmək olmaz. Çünki hamımız düşürük elə bir mühitlərə. Əgər bunların heç birini edə bilmirsənsə və sənin hisslərin, emosiyaların səni idarə edirsə, bəzən də çox gülünc, utanc verici vəziyyətlərə salırsa, deməli emosional zəkan aşağıdır. Bəzən də bu anadan gəlmə olur və bu emosional zəkası güclü olan insanlar başqalarının da emosiyalarını güclü hiss edirlər və onu idarə edə bilirlər. Bu emosional zəkanın yüksək olmağı ilə bağlıdır, yoxsa bu bambaşqa bir şeydir, yəni manipulyasiyadır? Yox, bu dediyin emosional zəka deyil, bu manipulyasiya bacarığıdır. Hə, bu manipulyasiya bacarığıdır. Amma başqasının hissini hiss edə bilmək empatiyadır. Sadəcə bu hissləri görüb həmin o insanı bu hisslərə görə idarə etmək, istədiyi cür davranmasına necə deyirlər, bir növ çalışmaq bu manipulyasiyadır. Yaxşı, bəs qarşımdakı insanın hisslərinin necə olduğunu və mən necə davranaraq onu yönləndirə biləcəyimi bilirəm. Amma özümün nə hiss elədiyimi siz dediyiniz şeylər yoxdur deyək. Yəni mən hisslərimi idarə edə bilirəm. Sadəcə anlamlandıra bilmirəm hisslərimi. Yəni məsələn pisəmin nə olduğunu bilmirəm. Bu nəyin çatışmazlığı? Bu emosional zəka çatışmazlığıdır. Bu da emosional zəkadır. Deməli, bir digər halda deyək ki, hisslərini idarə edə bilirsən, amma ki onları başa düşə bilmirsənsə, sadəcə sən hisslərini bastırırsan və bir növ özünü kontrol altında tutmağı öyrəşmisən. Hə, qarşıdakını da idarə edə bilirəmsə, deməli bu mənim manipulyasiya bacarıqlarım yüksəkdir. Bu da çox vaxt valideynlə gələn bir şeydir zaten. Həm genetika, həm valideyn, ancaq valideyn deyil. Məsəl üçün Genetika dediyiniz, yəni doğuşdan gələ bilər. genetik material. Çünki məsəl üçün belə bir data var ki, antisocial personality disorder var, antisosial şəxsiyyət pozuntusu. Amma sən düşündüyün kimi, yəni bir çox insan düşündüyü kimi sosial olmamaq yox, psixopatlıq. Sosiopat var idi, o da eyni şeydir. Yoxsa? Psixopat və sosiopat fərqli şeylərdir. Psixopatdan danışıram burada. Şəxsiyyət pozuntularda adətən bir 12-10 yaşlarında və s. biz bunun diaqnozunu qoya bilərik. Psixopatlığı varsa, bunun 50% mütləq şəkildə genetik olacaq. Çünki atada psixopatlıq varsa, oğlan uşağında da olma ehtimalı çox yüksəkdir. Manipulyasiya bacarığında, yəni burada ona görə gələ bilirik ki, niyə danışamıram ki? Düşünə bilərsiniz problemi. Genetik sözünü tapırdım. Manipulyasiya bacarığında ona görə də genetik faktoru çox böyükdür, ancaq valideyn deyil. Aha, başa düşdüm. Mən o amma fərqini başa düşmədim. Valideyn və genetikin fərqi nədir? Bax, genetik faktor odur ki, doğuşdan bizim hamımızın bir genetikası var. Bu da iki yerə bölünür genetika. Var genotip, var fenotip. Genotip odur ki, bizim genetik materialımızda şizofreniya da ola bilər, psixopatlıq da ola bilər, sosiopatlıq ola bilər, borderline şəxsiyyət pozuntusu, depressiyaya meyillilik, təşviş, nə bilim, xərçəng xəstəliyinə meyillilik, hamısı deyək ki, elə bir gendən gəlirəm ki, hamısı materialda var. Amma bu materialın hansı aktivləşəcək, bizim ətraf mühitimizdən, böyüdürmə şəraitimizdən asılıdır. Bizim məruz qaldığımız, deyək ki, adicə çizgi filmlərindən belə asılıdır uşaq vaxtında baxdığımız. Hə, bu yarana bilər yəni sonrası. Bəli, əgər materialda varsa, sonradan yarana bilər. Hə, materialda varsa. Düzdür, bununla bağlı bir araşdırma var idi hətta. Deməli bir ya psixoloq idi, ya da psixiatrist idi, ya xatırlamıram. Seri qatilləri araşdıran bir adam bu insanların DNA-sını araşdırır, genetiklərini araşdırır ki, bunlardan nə fərqli olur ki, bunlar sonrasında gəlib serial qatil olurlar. Və həqiqətən bir şey tapır, görür ki, bunların hamısında ortaq bir nöqtə var və sonra çox qəribə bir şəkildə test etmək üçün öz DNA-sını qatmış olur və özündə də bu genləri görür. Amma adam seri qatil deyil və normal yaşayıbdır. Hə, bu da artıq yaşam tərzindən, uşaqlığından
travmasız böyüməyə asılıdır. Yəni bir uşaqda varsa bu seri qatil, valideyn və ətrafı bunu ortaya da çıxara bilər, bastırmağa kömək edə bilər. Məsələn, belə eksperimentlər olunub. Bu illər boyu çox olunub belə eksperimentlər. Hansı ki, eyni yumurtalıq əkizlərini, bunların %100 DNK-sı eynidir, eyni yumurtalıq əkizlərinin. Götürürlər, fərqli evlərə verirlər. Deyək ki, Amerikada foster care var sistemi. Birini verirlər şiddət və s. gördüyü evə. İndi etik deyil belə şeylər eləmək. O vaxt çox dəli eksperimentlər eləyirdilər. Verirlər harda ki şiddət görür, çox böyük əbüza və s. məruz qalır. Digərini də verirlər elə bir evə ki, çox sağlam bir şəraitdə böyüyür. Genetik materialların eyni olmasına baxmayaraq, sonradan yaşamlarında etdikləri seçimlər, onların xassiyyətləri, hətta fiziki görünüşləri belə o qədər ciddi şəkildə bir-birlərindən fərqli olur ki, ona görə də ondan sonra psixoloqlar, psixiatrlar bu qənaətə gəliblər ki, ətraf mühitimiz mütləq şəkildə bizə 50% təsir edir ki, bizim şəxsiyyətimiz formalaşsın. Etika demişkən, bu tip araşdırmalar insanların inkişaf eləməyinə çox kömək olan bir şeydir də. O xətti necə qoya bilərsiniz? Düz daha çox belə siyasi bir söhbətdir, yəni həm də etik bir söhbət. Tamam, bu söhbətə heç girməyəcəm, bizlik deyil. Problemlərimiz haqqında danışmaq bizi sağaltmaq əvəzinə daha da pis eləyə bilərmi? Əgər ilk növbədə deyək ki, bir problem olubsa, elə bir emosiyalarımızı bilsən necə fikirləşə bilərsən? O çayı qoyuruq biz dəmlənməyə. O suyu süzürük, yavaş-yavaş o süzülür, sonra dəm qalır çayın içində, tam rəngini alır. Bax, emosiyalarımızı eyni bu metaforla düşünə bilərsən. O çayın dəmlənməyi üçün biz o emosiyanın içində bir müddət qalmalıyıq. Kiməsə biz bunu danışanda bu emosiyanı, hesab elə ki, o çayın daha rahat süzülməyinə kömək eləyirik. Çünki danışdıqca kiməsə bizim beynimizdə həmin o informasiya hər dəfə fərqli bir tərəfdən baxmağa başlayırıq və fərqli bir yerlərini görürük o hadisənin. Çünki beynimiz hadisələri olduğu kimi kodlamır. Hər danışdıqca beynimizdə nəsə dəyişir onu. Buna görə kömək eləyir danışmaq. Amma deyək ki, çox uzun bir vaxt keçdi. Sən danışdın bunu, bitirdin də, nə bilim, bir deyək ki, 6 ay müddətində sən danışırsan bu hadisəni. 6 ayı şərti deyirəm burada. Amma sən hələ də danışmağa davam eləyirsən. İllər keçib üstündən, hələ də sanki o hadisədə ilişib qalmısansa, sənin o hadisə ilə bağlı bir obsessiyan var və bu normal deyil və sənin artıq inkişafa mane olan bir şeydir. Yəni, burası okey deyil. Danışmaq okeydir, ora belə çox tutunmaq, çox o hadisə ilə yaşamaq, bu hadisəni həyatımın mənası etmək, belə başıma pis bir şey gəlib deyə mən ona görə bunları eləyirəm, o qurban psixologiyalarına və s. girmək, burası normal deyil. Nə etmək lazımdır? Psixoloqa getmək lazımdır. Əgər deyək ki, bir hadisənin üstəsindən heç cürə gələ bilmirsən, uzun illər keçib üstündən, çox uzun bir vaxt keçib, amma sən üstündən gələ bilmirsənsə, deməli, bu hadisə ilə bağlı yaşanmamış bir hissin var və bu qədər müddəti tək yaşaya bilməmisənsə onu, yəqin ki, bir dəstək almaq yaxşı olar. Dost və ya sevgili psixoloq əvəz edə bilər? Seansda ən vacib bizim addımlarımızdan biri odur ki, gələn klientla, indi çox adamın klient deyəndə xoşu gəlmir, pasient deməyimizi istəyir, amma mən həkim deyiləm deyə psixoloqlar klient deməlidirlər. Və ya danışan. Gələn danışanımızla biz emosional yaxınlıq qurmağa çalışırıq. Və emosional yaxınlıq da odur ki, həmin insan bilir ki, mən psixoloquma nə danışsam da, nə haqqında danışsam da, bu insan onu qəbul edəcək, qəti şəkildə məni yargılamayacaq və mənə hər bir halda qulaq asacaq. Çox insan bunu günlük həyatındakı insanlarla tapa bilmir. Amma əgər həyatında elə bir insan varsa ki, həqiqətən emosional yaxınlıq qurmusan, hər şeyi danışırsan və qəti şəkildə səni yargılamırsa, qəbul edir, başa düşür, anlamağa çalışırsa, onda bəzi hallarda belə psixoloqa əvəz edə bilər. Amma 90% dostlarımız da çox şərəfsiz olur da, yəni bu cəhətdən. Yəni həqiqətən bizə mühakimə eləməkdən ötürü ölürlər. Birbaşa məsələn bəzən düzdür, insanlar məsləhət istəyir. Çox fərqli tipdə insanlar var da. Yəni bəzən həqiqətən bir şey danışır ki, məsləhət alsın, amma bu çox mən, yəni retki sözü az bizə necə idi? Nadir. Nadir hallarda mən belə bir şey görmüşəm. Yəni amma %90 insanlar sadəcə qulaq asılmaq istəyirlər də. Və biz də qulaq asmağı bacarmırıq. Yar cahil. Bizdəki bu kasıb düşüncə tərzi hardan gəlir? Niyə cibində pulu olmayan insanlar gedib kredidən son model iPhone alırlar? Bu daxili boşluğu əşyalarla doldurmaq istəyi hardan gəlir? Birinci növbədə orada bir şey var ki,
deyək ki, məndə əgər bu axırıncı model iPhone varsa, mən özümü elə hiss edəcəm ki, mən hər hansı bir sosial qrupa aidəm. Realda aid olmasam da. Bu da kompensasiya eləyir də, elə bir ki, realda edə bilmədiyim bir şeyi hər hansı bir əşyanı alaraq etmiş kimi hiss elətdirir mənə. Amma bu çox təhlükəli bir şeydir. Çünki biz o reallığımızla üzləşməsək, birinci növbədə heç vaxt real pul qazana bilmərik. Deyək ki, sən hər dəfə özünü aldatdın ki, bir yeni çıxan iPhone-un varsa, müəyyən bir sosial qrupa aidəm. Əgər o hissi alırsansa sən əlindəki telefondan, necə sən gedib real işləyib, həqiqətən də bir qrupa aid olmaq üçün çalışa bilərsən ki? Beynimiz olmuş kimi gördüyü bir şey üçün çalışmaq istəmir. Gözəl. İndi burada da bir nüans var. Bəzən deyirlər ki, etmək istədiyin şeyləri gedib insanlara danışma. Çünki artıq danışanda beyin mükafatı almış olur və etmiş sayır və eləmir. Amma bir dənə də başqa bir kitab oxumuşdum bu yaxınlarda. Deyir ki, get danış insanlara. Get danış və o insanların gözündə bir məsuliyyətin olmuş olsun. Ki özünü borclu hiss eləyəsən o insanlara. Çünki heç kim yalancı olmaq istəməz və dediyi şey etmək istəyir. Bunların hansı düzdür yəni? İkisi də düzdür. Bax, burada insanın xarakterindən çox şey asılıdır. Deyir sənə heç kim yalancı olmaq istəməz. Ətrafında dayanmadan yalan danışan, söz verib heç bir sözünü tutmayan insanlar yoxdur. Var. Mənim də var. Yəni bu hər bir insana aid deyil. Deyək ki, sən özünə çox hörmət eləyən bir insansansa, amma həqiqətən hörmətdən gedir ki, sənin üçün çox vacibdir ki, insanların gözündə müəyyən bir statusa sahib olasan, insanlar səni həmişə güvənilir bir insan görsünlər. Sən edəcəyin işləri insanlara danışandan sonra edəcəksən. Əgər belə bir xasiyyətə sahibsənsə. Amma yox, əgər onsuz da sən məsuliyyətsizsənsə, onsuz da insanlar səni çox düzgün danışan, məsuliyyətli bir insan kimi tanımırsa əgər, sənin bir sosial imajın yoxdursa, sənin çox da vecibi olmayacaq ki, mən bunu danışdım, insanların gözündə yalancı oluram, yoxsa yox. Çünki onsuz da orada ultra özünə hörmət faktoru yoxdur və insanların gözündə necə olacağım düşüncəsi də çox azdır buna görə. Yəni xasiyyətə görədir bu. Söz verib tutmayan insanlar deyir. Söz verib tutmayan insanlar niyə söz verib tutmurlar? Bu problemdir ümumiyyətlə, yoxsa bu sadəcə bir xasiyyətdir yəni? Düzəldə biləcəyi bir şeydir. Yəni bu insan söz verib tutmursa, düşünməlidir ki, bu məndə bir problemdir, ki, bunu mən həll etməyə çalışım, gedim psixoloqun yanına, dostlarımla danışım və s. Yoxsa elə mən beləyəm deyib qəbul etməlidir. Bu kimi suallar biraz ingilislər demiş triki suallardır. Niyə? Çünki əgər söz verib tutmamağın səni narahat eləyirsə, sən onsuz da deməli məsuliyyət sahibi bir insansan hardasa, düzdür? Amma əgər söz verib tutmamağın səni narahat eləmirsə, sən deməli ümumiyyətlə məsuliyyət sahibi insan deyilsən. Məsuliyyət sahibi bir insan psixoloqa gedəcək və ya dostları ilə danışacaq, kimdənsə məsləhət alacaq və düzəldəcək özündə bu xasiyyəti. Çalışacaq daha məsuliyyətli olsun, verdiyi sözləri tuta bilsin. Hər hansı bir yerdə verdiyi hər hansı bir sözü tuta bilmirsə də, özünü çox narahat hiss eləyəcək bundan bağlı. Amma məsuliyyət sahibi insan deyilsə, o heç sual verməyəcək ki, mən niyə söz verib tuta bilmirəm. Vermirlər, Allah haqqı vermirlər. Çünki deyil axı, material, yəni yoxdur da, bazada yoxdur, neynəsin? Yar cahil Sizin tövsiyə etdiyiniz filmlərdən birinə baxdım. Bu To the Bone deyə bir film var idi. Adı xəstəliyin nə idi? Yadımdan çıxıb. Bu yemək yeməklə bağlı idi. Yemək yeyə bilmirdi qız. Anoreksiya. Anoreksiya. Mən şunaya baxıb başa düşmədim çox da əslində yenə də bəlkə də o qədər diqqətlə baxmamışam və də ingiliscə baxmışam deyə bəzi terminləri qaçırmış ola bilərəm. Hardan başlayır bu? Anadan gəlmə bir şey deyil, düzdür? Və müəyyən müddət bu insan yaşaya bilər əgər sağaltmasa özünü. Vitamin çatışmamazlığından həmin insanlar tez bir vaxtda vəfat eləyirlər. O nə qədər vaxtda? Yəni orqanizmdən asılıdır. 3-6 ay, 1 il maksimum falan. Elə insan var 2 ilə, elə insan var 1 aya. Heç nə yemirlər bunlar, düzdür? Anoreksiya sistematik başlayan bir şeydir. Məsəl üçün birinci başlayır ki, özünü bədənini bəyənməməyə başlayır. Deyir ki, biraz arıqlayım. Biraz arıqlayır, sonra o arıqlamaq hissi xoşuna gəlir ki, güzgüdə gördüyü xoşuna gəlir. Ondan sonra başlayır bir korluq. Fiziki korluq deyil bu,
Amma güzgüdə baxdığı ilə realda olduğu bədən eyni bədən deyil. Algıda korluq deyirlər buna. Nə qədər arıqlasa da güzgüdə baxanda elə də özünü kök görür. Buram çıxdı, oram çıxdı, bura belə oldu, ora elə oldu, falan yerim ətlidir, falan yer belədir. Bu bir növ biraz komplekslə əlaqəli bir şeydir. Bir komplekslə bir də ki, yenə deyirəm, algıda korluq yaranmağa başlayır bu insanlarda. Fiziki bir şeydir onda. Bu mən bunun daha belə hansısa bir travmadan tetikləndiyini düşünürdüm. Travma da tetikləyə bilir bunu, amma birdən-birə heç kim arıqlamır da. Yəni ki, qəti şəkildə yemək yemirlər. Amma sırf anoreksiyanı başlamaq üçün travmanın da necəsə təsiri olmuş ola bilər. Bilirsən, səbəblər hər kəs üçün fərqlidir. Necə ki, depressiyanın səbəbi hər kəs üçün fərqlidir. Amma yəni tam olaraq desək ki, nədir burdakı? Algıda korluqdur. İnsan özünü reallığı görə bilmir, öz bədəninə qarşı başlayır obsessiyası yaranmağa, ona görə də yeməkdən imtina edir, yemək yeyəndə özünü günahkar hiss eləyir və o günahkarlıq hissini yaşamamaq üçün də ümumiyyətlə heç nə yemir. Həmin anda bu yemək yeməyə çalışdığı anda beynində hansı proses gedir? Udğuna bilmir, deyəsən. Yəni Günahkarlıq hissi. İnanılmaz bir günahkarlıq hissi. Ki elə bir ki, yemək yeyəndə elə hiss eləyir ki, kimisi öldürür. Yəni o qədər böyük bir günahkarlıq hissidir və anoreksiya, yəni ümumiyyətlə qida pozuntuları çox çətin müalicə olunan psixoloji xəstəliklər arasındadır. Anoreksiya yenə hardasa okeydir, amma bunun bir də bulimiya nervoza tərəfi var, o çox-çox çətindir. O nədir? İnsan yeyəndən sonra hər qidadan sonra özünü qusturur. Hər qidadan sonra fərqli üsullar istifadə edir ki, bədəndən qida çıxsın. Ağzına nə atsa gedir o dəqiqə dayanmadan idman edir ki, həmin qidanı yandırsın. Bu niyə daha çətindir? Çünki qaytarandan sonra özünü daha yaxşı hiss eləyir. Orada yaxşı hiss eləmə hissi var da ya, yüngülləşmək hissi. Ona görə daha çətindir müalicəsi. Niyə Azərbaycanda bu dünyada belədir? Sadəcə Azərbaycan deməyəcəm, amma yəni nə bilim influencerlar, müğənnilər, elm adamlarından daha çox pul qazanır. Yəni biz niyə bu qalmaqallı, biabırçılıq başlığı altındakı məzmunları daha çox izləməyə meylliyik? Dopamin hormonu. Dopamin hormonu bu mənə necə dopamin verirsin? Bir şey öyrənmək dopamin vermir insanlara. Yəni elmi bir insanın elmi bir şey danışmağı. Bu da dopamin verir axı, vermir? Dopamin verir verməyinə, amma ki o qədər böyük səviyyədə vermir. Yəni orada fərqli hisslər də verir. Çox adam, məsəl üçün bax, inferiority kompleks, yəni aşağılıq kompleksi olan insanlar yeni info öyrənmək istəmirlər. Çünki onlar üçün nə olur ki, kimsə məndən ağıllıdırsa, başa düşmədim, o necə olur ki, məndən ağıllıdır? Başlayır onu aşağılamağa, ona görə kitab belə oxumur. Amma qalmaqallı şeylərə baxmaq belə deyil, axı oradan dopamin alırsan, bilirsən o bizim toplumlar daxı sevirlər belə kollektivistik toplumların hamısı bizdir, Türkiyədir, Çindir, Hindistandır, bir qeybət olsun, maraqlı nəsə bir mövzular olsun. O nə deməkdir kollektivistik toplumlar? Var individualistik toplumlar, məsəl üçün Danimarka, Norveç, Yaponiya, bunlar çox individualistikdir. Orada ailə bağları çox zəifdir, inanılmaz zəifdir. Hamı özünə görə yaşayır. Məsəl üçün harasa getdinsə, sənin bir qəpiyin çatmırsa, dostun sənin yerinə onu çıxardıb verməyəcək. Yes. Amma bizdə elə deyil axı. Bizdə bunun yerinə hesab verir, bu onun yerinə. Yəni belə daha mehriban toplumlarda kollektivistik necə ayrıblar, yəni? Burada çox böyük datalar var onunla bağlı. Ki ölkələrlə bağlı baxa bilərsən hansı kollektivistikdir, hansı individualistikdir. Kollektivistik toplumlarda bu kimi belə fərqli insanların başına gələn şeylərdən bir bəslənmək var. Ki maraqlıdır, o dopamin verir bilirsən, belə həyəcanlıdır. Falan kəs onu dedi, bu oldu. Nə maraqlı, bunu bilmirdim, araşdıracağam. Bayaq dediyiniz bu individual ölkələr, individual xalqlar. Və individualistik, kollektivistik. İndividualistik, kollektivistik. İ və K deyəcəm. Hər dəfə təkrarlamasın. K-larda bizim kimi olanlarda bəzi xəstəliklər var ki, digərlərinə nisbətən daha az olur. Hansı ki filmlərdə gördük. Xəstəlik deməyək də bu psixoloji problemlər, xəstəlik də ola bilər. Məsələn, şizofreniya. Belə bir şey varmı? Çünki məncə onlarda daha çox olur bu. Yox. Mən elə düşünürəm, hə? Tamam. Belə bir data yoxdur. Ümumiyyətlə bəs elə bir xəstəlik varmı ki, digər topluluqlarda daha çox ola bilər, amma bizdə daha az ola bilər? Tam olaraq dataları bilmirəm. Amma ümumidən danışsam məsələn, bu sadəcə mənim görüşümdə, hər hansı bir data deyil.
Bizim kimi toplumlarda insanların emosional yaxınlıq qura bildiyi başqa bir insanı tapmağı daha asandır. Çünki ətrafda çox insan var, qohum-əqraba var, get-gəl var, insanlar bir-biri ilə sıx ünsiyyətdədirlər deyə suitsid halları daha az olduğunu düşünürəm. Yenə deyirəm, bunu tam bir data ilə demirəm, çünki bilmirəm. Amma təxminlərim belədir, çünki suitsidi əsasən gətirən nədir? Oradakı inanılmaz bir təklik hissidir. Bizim kimi toplumlarda bu adətən daha az ola bilər, çünki əgər də əsasən də ailə ilə bağlar güclüdürsə. Amma individualistik toplumlarda bu daha yüksəkdir. Yəni orasını dəqiq bilirəm ki, Qrinlandiyada da insanların belə baxırsan ki, nə problemi var ki, oradakı insanların. Norveçdir, Danimarka və s. burada suitsid daha yüksəkdir. Kollektiv topluluqlarda yaşayan insanlar, yəni bizim kimi insanlar, hansı ki köçürlər xaricə, Avropaya, gedirlər bu individual toplumlarda yaşayırlar. Onlar üçün nə problemlər yarada bilər bu? Avropaya da baxır, Avropanın hansı ölkəsinə, məsələn İtaliya, İspaniya və s. isə burada heç bir problem olmayacaq. Polşa ola bilər, Norveç ola bilər. Deyək ki, burdan kimsə getdi Norvegiyaya, adaptasiyada çox ciddi problemlər yaşayacaq. Əgər subay adamdırsa bu və orada kimdənsə date eləmək istəyirsə, dünyaya baxış, münasibətlərə baxış çox fərqli olduğu üçün ciddi problemlər yaşaya bilər. Məsəl üçün deyək ki, sən Azərbaycandansan, sən nəyə öyrəşmisən? Onu öyrəşmisən ki, hər şey bir yerdə eləyirsiniz, ailə büdcəsi deyilən bir şey var, əsasən kişinin məsuliyyətindədir ailə, düzdür və gözləyirsən ki, hardasa münasibət belə qurulsun. Amma gedirsən ora, orada hər şey 50-50, hamının öz büdcəsi, evlənsəz uşaqlarınız olsa belə, restorana da getdiniz, hərə öz hesabını verir, ailə büdcəsi deyilən bir şey yoxdur. Çətin olmayacaq sənə. Yox. Möhtəşəm olar. Yarı cahil. Bu verilişin yarı cahilin əsas məqsədi əslində peşə ilə bağlı suallar verməkdir. Mən istədim yenə də ümumi bir məlumat alım sizdən. Amma biraz da sizin haqqınızda sual verim. Niyə və necə psixoloq oldunuz? Mənim ikinci fakültetimdə psixologiya. İstanbulda oxumuşam. Bizdə də orada universitet Amerikan sistemi idi. Bu da nə deməkdir? Kredit sistemi idi və iki fakülteti eyni vaxtda oxumaq olurdu. Birinci fakültetim məndə media və görsəl sənatlar idi. Media and Visual Arts. Psixologiya ümumiyyətlə universitetə girəndə heç düşüncəmin belə qırağında belə yox idi ki, gedim psixologiya oxuyum. O fakültetdə idim, hardasa ikinci kursda idi. Bizdə də yenə deyirəm, Amerikan sistemi olduğu üçün fərqli fakültetlərdən də mütləq şəkildə bir dərs götürməli idik. Məsələn, sosiologiyadan götürmüşdük, tarixdən, fizika, biologiyadan, biri də psixologiya idi. Nəysə ki, bu psixologiya dərsinin birinə girdim ki, mən nəsə öz fakültetimin dərslərindən daha yaxşı oxuyuram bunu, daha yaxşı alınır, daha maraqlıdır. Orada sadəcə maraqlı idi ikinci kursda. Sonradan üçüncü kursdan özümdə bəzi şeyləri gördüm, özüm başladım psixoloqa getməyə. Psixoloqumun da hər dəfə deyirdi ki, analiz qabiliyyətin yüksəkdir, amma mən yenə psixoloq olmaq haqqında fikirləşmirdim. Nəysə ki, özüm psixoloqa getdim və özümü anlamağa çalışırdım, artıq özümü analiz edirdim. Çox bu özümü anlamağa çalışmaq sevdası və istəyi ilə elə 4-cü kursu qurtarırdım birinci fakültetimdə. Baxdım ki, yox, bu deyil də, yəni istədiyim. Apply elədim psixologiya fakültetinə. Bizdə də normalda ikinci fakültetə 3-cü kursun əvvəlinə qədər apply eləyə bilirsən. Nəysə ki, dekanlığa mail yazdım, belə yalvar yaxar, qəbul elədilər mənə. GPA-m də yaxşı idi, problem olmadı. Hər nəysə ki, belə mən psixologiya oxudum, amma yenə psixoloq kimi işləmək hədəfimdə yox idi. Sadəcə özümü başa düşmək istəyirdim. Suallarım çox idi və mənə maraqlı idi. Apply elədim ikinci fakültetə, ondan sonra onu bitirdim və baxdım ki, vsyo-tki işləmək istəyirəm. Elə Instagram səhifəsini başladım işlətməyə. Necəsə də Neçə il qabaq olub bu? İşləməyə başlamağım. 2021-ci ildən. 2021-də. Bəs nə vaxt məzun oldunuz və o işləməyə başlamanız arasında nə qədər vaxt var idi? Birinci fakültetimdən məzun oldum 2019-cu ildə. İkinci fakültetimdən məzun oldum 2021-ci ilin may ayında, amma o vaxta qədər onsuz da dəfələrlə stajlar eləmişdim. Yəni bir də pandemiya vaxtına və s. düşmüşdü deyə də burada Bakıda bolnitsada staj eləyirdim eyni vaxtda, çünki universitet onlayn idi. Gün evdə oturmaq istəmirdim. Yəni belə. Psixoloqların da psixoloqa ehtiyacı var? Var. Niyə? Gün ərzində o qədər neqativ şey eşidirik ki, yəni kimlənsə oturursan bir dənə problemini danışır, görürsən ki, özünü pis hiss elədin, düzdür. İndi təsəvvür elə ki, gündə 5 nəfər gəlir və sənə fərqli 5 dənə problem danışır. Gedirsiniz normalda da psixoloqa? Əvvəl işləməyə başlamamışdan əvvəl bir 3 il mən intensiv getmişəm, həftədə bir dəfə.
İşləməyə başlayandan sonra da ayda bir dəfə, hal-hazırda da 2 aydan bir gedirəm tək şəkildə. Çox gözəl. Psixoloq olmaq istəyənlərə nə tövsiyə vermək istəyirsiniz? Psixologiya fakülteti oxuyun birinci. Xahiş edirəm, kursa gedib psixoloq olmayın. Birinci ondan başlayaq. Çünki universitetdə öyrəndiyiniz şeylər daha dərin olacaq. Heç bir kurs sizə onu verməyəcək. Məsəl üçün beynin işləmə mexanizması, beynin içi, hansı neyron hara gəldi, necə getdi, bunu heç bir kurs öyrətməyəcək sizə. Ondan başqa da ki, staj eləyin çoxlu, insanlarla işləyin. Mən birinci 2020-ci ildən elə bil ki, artıq başlamışdım işləməyə. Necə işləyirdim? Pul almırdım. Sadəcə praktik olsun deyə eləyirdim. 2021-ci ildən həqiqətən belə bunu işə çevirdim. Ondan sonra staj eləyin, işləyin, fərqli insanlarla işləyin. İlk öncə pul qazanmaq hədəfiniz olmasın. Bu sonradan onsuz da əgər yaxşı işləsəz alınacaq. Ayşən xanım, çox sağ olun, təşəkkür edirəm. Sizin nəsə demək istədiyiniz bir şey varmı son olaraq? Hər hansı bir şey yoxdur Emin. Çox sağ ol, çox maraqlı keçdi. Təşəkkür edirəm izlədiyinizə görə. Ayşən xanımla əlaqə saxlamaq və ya nə deyirlər ona, sizin yanınıza gəlməyə, seansa yazılmaq üçün əlaqə saxlaya bilərsiniz. Həm ekranda çıxdı yazı, həm də açıqlama bölməsindən birbaşa keçid edə bilərsiniz. Həm Instagram səhifəsinə, həm də WhatsApp nömrəsinə əlavə edə bilərəm. Tamam, əlavə edə bilərəm. Abunə olmağı, videonu bəyənməyi unutmayın. Növbəti qonağımın hansı peşədən olmağını və ya xüsusi bir insan varsa, kim olmağını istəyirsinizsə, qeyd eləyin. Sağ olun. Yarı Cahil davam eləyəcək. Yarı cahil